8-dən Parkin Otelində Azərbaycan Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi, Koreyanın İqtisadi Bilikləri Nazirliyi, KS Global İnformasiya Texnologiyaları Proqramı və Seoul Milli Universitetinin Beynəlxalq İnformasiya Texnologiyaları Siyasət Proqramının dəstəyi ilə Bölüşmə və Əməkdaşlıq üçün Qlobal Şəbəkələr mövzusunda 2 günlük beynəlxalq konferans işə başlayıb. Konferansda informasiya kommunikasiya texnologiyaları, rəqəmsal texnologiyalar sənayesi, mobil rabitə, poçt xidməti və elmi əməkdaşlıq məsələləri ilə bağlı müzakirələr aparılır. Azərbaycan informasiya kommunikasiya texnologiyaları sahəsində çoxsaylı layihələr həyata keçirir. Bu sahədə Koreyanın qabaqcıl təcrübəsini öyrənmək Azərbaycanın marağındadır. Digər rabitə və informasiya texnologiyaları nazirinin müavini Elmir Vəlizadə tədbirdəki çıxışında qeyd edib. Cənubi Koreya tərəfi də informasiya kommunikasiya texnologiyaları sahəsində Azərbaycanla bütün istiqamətlər üzrə işləməyə hazır olduğunu bəyan edib. Biz Azərbaycanla informasiya kommunikasiya texnologiyaları sahəsində birgə işləyə bilərik, deyə Cənubi Koreyanın Elm və Texnologiyalar İnstitutunun direktoru Nam Pyo-sun konferansa video müraciətində bildirib. Belə ki, Cənubi Koreya Bakıda 2006-cı ildə, Azərbaycan isə 2007-ci ildə Seyuldə səfirliklərini açıb. Hər iki ölkənin prezidenti qarşılıqlı səfərlər edib. Azərbaycanın elektron hökumət layihəsinin və informasiya kommunikasiya texnologiyalarının tətbiqində Cənubi Koreyanın təcrübəsi öyrənilir.